Boğçanın içində maşallah gözəldir, gözəl gününüz olsun, xoş gəlmisiniz. Maqqaşı tort ləvazimatından. Bu nədir? Gəlin boğçası. Hansı dükanı soruşursunuz? Doyum yeri deyirsinizsə, Həzaslanlıqdan almışıq. Xəmir 42 qramdır. İçlik 35 qram. Şeker bura pişirəndə naxış itirir, nədən olur? Bəlkə mayanı çox vurursunuz, ya mayanı çox vurursunuz, ya da naxışlayandan sonra gözlətmirsiniz. Biraz gözləməlisiniz ki, üzəri bərkisin. Salam, maqqaş hardan almışsınız? Tort ləvazimatından. İşiniz irəli, xoş gəldiniz. Nə gözəl sizə kömək edərdim. Çox sağ olun. Allah razı olsun. Valla qızlar, mənim nə qədər işim olur olsun, yəni belə çox yaxın olan rəfiqələrim də var ki, deyirlər ki, gələk kömək eləyək də, işim belə çox olanda de. Yəni mən köməyə heç vaxt heç kimi çağırmıram. Çünki bir işi eləyəndə bir adamın əlindən çıxsın deyə, büküm də, naxış da eyni olsun deyə, kimsə əlavə adam olanda seçilir içindən ki, hə, bunun məsəl üçün naxışın 2 nəfər işləyib, 3 nəfər işləyib. Salam, əllərinizə sağlıq. 53 yaşım var, ancaq naxış vura bilmirəm. Tək canınız sağ olsun. Vura bilmirsiniz, həvəsiniz var isə, yəni çox yaşlı deyilsiniz ki, 53 nə yaşdır, öyrənə bilərsiniz. Yəqin ki, həvəsiniz olmuyor, biləməmsiniz ona görə. Yox, örtmək yox, naxış vurandan sonra üzərini açıq qoymaq lazımdır. Ki, naxışlar biraz qurusun ki, itməsin sonra.
Kaç neçə dişlidir? 17. Siz də sağ olun. Ya o naxış itmək mayadan olur, mayanı çox vurursunuz, mayalanır, naxış itir. Bir də ki, naxışı biraz qurutmursunuz ona görə. Naxış vurandan sonra üstünü örtmək olmaz. Salam, xoş gəlmisiniz. Salam, xoş gəlmisiniz. Zəhmət olmasa keçid alın səhifəmə baxın, əl işimi bəyənərsinizsə takib atın. Bunu gəlin boxça soruşursunuzsa, bu kilo ilə deyil, ədədləndir. Bu şəkərbura kimidir də, şəkərbura ilə deyək ki, şəkərbura ölçüdədir. Bir dənəsi 2 manat 50 qəpikdir. Yəni belə olmur da, hazır səhifədə şəkili var, keçib baxa bilərsiniz. Eynən şəkərbura xəmiridir, bəli. Bir dəfə yazanda xahiş edirəm sözü 2 dəfə, 3 dəfə dalbadal eyni sözü yazmayın. Siz bir dəfə yazan kimi mən onu cavablandırıram. Niyə eyni sözü yazırsınız neçə dəfə? Ünvan Razində Bakıxanov. İstənilən yerə çatdırılma var, qızlar. Qızlar, bunun hamısını canlıda eləmişəm. Qalmadı, içlik bitdi. Zəhmət olmasa keçid alın səhifəmə baxın. Əl işlərimi bəyənərsinizsə takib atın.
Paxlava 35 manatdır kilosu. Aleyküm salam, xoş gəlmişsiniz. Hər vaxtınız xeyir olsun. Xəmir 42 qramdır, içlik 35 qramdır. Şəkər burada gəlin boğçasıdır, 2 manat 50 qəpik. Bəli, marsipandan kesmişim. Görün kızlar, uy. Kesmişim onları. Ay. Sabahki sifarişlerin üzerine kesmişim. Müşterinin istediği kimi. Görürsünüz, bunlar şeker buranındır. Balacalar 3 dənə güldən olacaq. Qızılı rəngli olanlar boğçanındır. Bu ağ renkli olanlar da badam buranındır. Hələ onlar şəkər xəmiridir. Əvvəlcədən kəsmək lazımdır onları ki, biraz özünü tutsun. Əllərinizə sağlıq. Çox sağ olun. Xoş gəldiniz. Hər vaxtınız xeyir olsun. Ünvanımız Bakıxanovdur qızlar. Sifarişlər ən azı 4-5 gün əvvəl götürülür. İçliyinə nə qoymuşam? İçliyində fındıqdır. Fındıq, limonun qabığı, limonun suyu. Teşekkür edirəm Sərgəli xanımsız. Çox sağ olun. Mən təşəkkür edirəm ki, mənim canlıma gəldiniz. Çox sağ olun, var olun. Allah razı olsun. Limonun suyudur, qabığıdır. Yumurtanın ağıdır. Bir də ki, fındıqdır, pesokdur. 1 kilo fındığa 600 qram pesok vurulur. Yarım limonun suyu, yarım limonun qabığı. Bir də 2 dənə yumurtanın ağı gedir. Aleyküm salam, xoş gəldiniz. Əlbəttə onlar vurmasaz olar. Niyə olmur ki, yumurtanın ağı ilə tutacaq da, bərkiyəcək. Əsas o, bilirsiniz niyə? Belə 45 qramdan şariklər tutulur da, balaca kündələr. Oyun atmayın da, oyun oynamıram. Bəli, şəkər buraya maya vururam. Az da belə az sayda, saya gələcək dərəcədə. Bu gəlin boğçası şirniyyətidir. Limonsuz eləyə bilərsiniz, narahat olmayın. $2 manat 50 qəpikdir bir dənəsi.
Qızlar, resepti deməmişəm ki, sabitliyim. Qoz deyil, fındıqdır. İçli fındıqla hazırlanır. Bəli, var. Əllərinizə sağlıq, qəşəngdir, maşallah. Qəşəng gününüz olsun. Çox sağ olun qızlar, Allah razı olsun. Zəhmət olmasa səhifəmə keçid alın, baxın. Əl işlərimi bəyənərsinizsə takib atın. Arada da bəyənək də qızlar canlını. Zəhmət olmasa kimin imkanı var isə bəyənsin. Canlı düşməsin. Yağ bala cibinizə hansı uyğundur ondan eləyin. Ağ kərə yağlar da var. Makka şəhadət tort ləvazimatından almışıq. Takib etdim. Yaxşı elədi. Çox sağ olun. İçlik qızlar 35 qramdır. İçlik 35 qramdır. Kündəsi isə 42 qram. Mən heç açmamışam onu bugün. Çox sağ olun, bəyənən əlləriniz dərk görməsin, var olasınız. Salam, xoş gəlmisiniz. Zəhmət yiyənək canlımız düşməsin.
Yumuru bunun içliyi yumurta ağı qatırsınız. Fındıq da, pesok da, yumurta ağı, limonun suyu, qabığı qarışdırırsınız bunları. Belə adi kündə yoxdur. Şəkərburanın kündəsini necə eləyirsiniz? 35 qramdan heylə kündələr tutursunuz. Şarik kimi eləyirsiniz. Toplar belə. Balaca toplar eləyirsiniz 35 qramdan. Yığırsınız belə paketin içinə ki, qurumasın. Oradan da götürürsünüz, yaydığınız şəkərburaya necə yayırsınız? Məsəl üçün bir rozetka boyda açırsınız xəmiri. Açırsınız, topu qoyub içinə bağlayırsınız ağzını. Bağladığınız hissəni alta qoyursunuz. Əslində canlı dilədimi? İndi görməyənlər üçün deyirəm. Geçen dəfə kim olmasın o? Salam, hoş geldiniz. Qeyri-adi xoşum gəldi. Çox sağ olun. Səhifədə var hazırı, güllü falan. Üzərinə gül qoyulub. Keçid alan səhifəyə zəhmət olmasa baxın. Əllərinizə sağlıq, çox sağ olun. Əllərinizə sağlıq, çox sağ olun, xoş gəldiniz. Bilirsiniz niyə şirələnir? Pesoku çox vurursunuz ona görə. 1 kiloya 600 qram, mən 1 kilo ləpəyə 600 qram pesok vururam. Əlbəttə qaynayır, bu hissəsindən şirəsi çıxır. Bir ədəd 2 manat 50 qəpik. Bilirsiniz niyə? Buradan bax, belə əlimlə altdan, belə bu hissədən altdan əlimlə saxlayıram onu. Ona görə belə fırladıram ki, əzilməsin. Çox sağ olun, siz də sağ olun. Aleyküm salam, hoş geldiniz. Zəhmət olmasa ekranı bırak kızlar. Canlımız düşməsin. Bunu soruşursunuz. Olmasın, qəşəngsiz, qəşəng gününüz olsun. Şəkərburanın içliyinə amma 800, 1 kilo fındığa 800 qram pesok.
1 kiloya 800 pesok, 1 kilo fındığa 800 qram pesok, şəkəri bura içliyinə vururam. Amma 1 kiloya 600 qram da gəlin boğçasının içliyinə. 1 kilo fındıq 600 qram şəkər. Çünki pesoku çox dökəndə əriyir, bütün çıxır, batırır üstün, şir eləyir, hər tərəf şira olur. Hə, yox, o bilirsiniz necə, siz yəqin ki, belə hər tərəfin belə-belə düz-düz eləyirsiniz də. Ən çox mən bunu bəyənirəm. Heç mənim səhifəmdə elə düz-düz yoxdur, naxış. Gözəl gününüz olsun. Çox sağ olun. Qızlar, 3 dənə belə deyim də bəzənəcək boğçam qalıbdı. Mən bunu bəziyə-bəziyə siz deyirsiniz, düzdür, sualları baxıram, gördüyüm qədəri cavab verirəm. Nə düşmürsə, oxumuramsa, onu TikTok silir də, özü silir. Mən yəni oxumamazlıq eləmirəm. Zəhmət olmasa bir dənə bəyənmə eləyək. Səhifəmə keçid alın, baxın. Ondan sonra 6 dənə qalıb. Bunu bitirirəm. Həmi boğçanın içliyini deyəcəm, həmi xəmirini deyəcəm. Eyni xəmirdir də. Şəkər bura xəmiridir. Bunu deyim. Boğçanın içliyini deyəcəm. Xəmiri deyəcəm. Hazırlanmasını deyəcəm. Ondan sonra canlını bağlayacağım. İnşallah ki, Allahın izni ilə. Baxım, sabaha vaxtım olsa səhər tezdən badambur eləyəcəm. Sifarişi verməliyəm günortaya. Aleyküm salam. Bəli, bişəndən sonra düzmüşəm. Əslində qızlar, sabah səhər tezdən, axşamınız xeyir, bərəkətli olsun, hər vaxtınız xeyir. Əslində qızlar, istəyirəm sabah badamburanı bişirəndə bəlkə, inşallah ki, canlı açaram. Günorta vaxtları açanda canlıda çox adam gəlmir. Adam az olur, ona görə bilmirəm. Baxaram, görüm. Zəhmət olmasa bəyənək, bir dənə canlımızı bəyənək. Sabah həm badamburanı eləyəcəm. Badambura bişənə qədər də mən bunların güllərini falan düzməliyəm ki, təhvil verim. Çünki hamısı şəkər burada, boğçada, badamburada, hamısı gülləndir. Paxlavasını qablaşdırmalıyam. Bəlkə açaram canlı, hə. Söz vermirəm, badamburanı bişirəndə açmasam belə hazır vaxtında, hazır vəziyyətdə göstərərəm, baxarsınız. Salam qatlama hazırlayırsınız. Əslində qızlar, səhifəmdə yoxdur, amma istəyən olsa hazırlaya bilərəm. Problem deyil. Yəni, heç ümumiyyətcə mənə sifariş verən olmayıb qatlama, nədənsə bilmirəm. Bir ədəd 1 manat 50 qəpik deyəsən, səhv eləmirəmsə qızlar.
Mən bişirmədiyim üçün dəqiq bilmirəm. Deyəsən 1.50 olmalıdır. Bişirə biləcəyim bir şeydir. Yəni bişirməməzlik eləmirəm, amma ki sifarişim olmayıb ondan. Nədənsə məndən istəməyiblər onu. İrəvan kətəsi falan istəyiblər, amma onu yox. Valla qızlar, söz versəm ki açacağım, yalançı olmayım da. İnşallah ki Allahın izni ilə çalışaram ki açım. Şəkərburanın içinə mən qoz qoymuram qızlar. Bir-iki dənə Naxçıvanlı sifariş verən müştərilərim var ki, onlar istəyirlər. Hə, onlar istəyəndə hə, ağ qovrulmuş qoz qatıram. Amma belə yox. Şəkərburanın içi fındıqla olur, qozla yox. Amma ki dediyim kimi, elə müştəri istəyəndə bəzən görsən ki qatıram. Şəkərburanın xəmirin bəli umac edirəm. Soyuq şəkildə yağa götürüb unla, vanillə ovuram. Yağ, vanil, bir də un. Ovandan sonra qalan ərzaqları əlavə edirəm. İnşallah roziniz bol olsun. Allah bol qazanc getirsin hər kəsə. İndi deyəcəm 5 dənə boğça qalıb. Bir dənə bunu bəziyim. Şəkərburanın xəmirini saxlayıram. Şəkərburanın xəmirini hazırlayıram. 1 saat yarım qoyuram soyuducuya. Oradan götürüb istifadə edirəm. Neçə manatdır bir ədəd? 2 manat 50 qəpik. Bərəkətli olsun. Çox sağ olun, xoş gəldiniz. Salam, əllərinize sağlık. Aleyküm salam, xoş gəlmisiniz. Qızlar, ekranı vuraq. Zəhmət olmasa. Nazsız üstüzə sağlıq. Elə yorulmuşam Allah haqqı.
5 dənə boğça qalıb, bunu da bitirsəm. Baxır, şey deyir sizə yəqin, xonçalara nə qədər gedir. Baxır, hansı, kim nə qədər aparacaq, ona uyğun qablar götürür də, şey, xonça sifariş nədir? Hə də xonça evinə. Aleyküm salam, xoş gəlmişsiniz. Hər vaxtınız xeyir olsun. Şəkərbura deyil. Şəkərbura xəmiridir, içliyi başqadır. Tərkib olaraq başqadır. Salam, xoş gəlmişsiniz. Hər vaxtınız xeyir olsun. Çox sağ olun, Allah razı olsun. Bir ədədi 2 manat 50 qəpikdir. Girin səhifəmə baxın. Yəni bu vəziyyətdə olmur da belə. Bəzən üstünə gül falan olur. Normal 31 ədəd. Bu bilirsiniz niyə? Əzilməsin deyə. Əlimi bel altında tuturam ki, çöp, necə deyim, göstərə bilirəm. Bax, belə qalır əlimin altında, fırladıram da. Yumrudur deyə əlimlə üstündən tutsam, naxışları əzirəm. Allah köməyiniz olsun. Çox sağ olun cümləmizin, var olasınız. Allah razı olsun. Zəhmət olmasa qızlar, bəyənək də nə olar canlımızı. Canlımız düşməsin. 5 dənə boğçam qalıb, qutarım. İçliyin də deyim, xəmirin də deyim, mən də canlını bağlayım. Ona qədər də bunlar biraz gözləsin. Sonra başlayacağım bunları pişirməyə. Sabah inşallah səhər tezdən də badam burayı eləməliyəm ki, gün orta saat 3'ə verəcəm. İnşallah. Yeni gələnlər xoş gəlmişsiniz. Yok. Bəli, şəkər bura xəmiridir.
Elleriniz var olsun. Çok sağ olun. Allah razı olsun. Salam içine ne qatdınız dağılmasın. Aleyküm salam, hoş geldiniz. Fındıqdır, pesokdur, yumurtanın ağıdır, limon suyu, limon qabığı. Hə qızlar 4 dənə qalıb. 4 dənə qalıb bitirim. Bir dənə deyirəm. Hazırlanmasın falan. Xəmiri də içliyi hamısını deyəcəm. Sonra deyirlər ki, paxlava bişirəndə niyə canlı açmırsan? Bəyənmə olmur qızlar. Ona görə adam görürsüz, bir dənə inansız kameraya necə tutmuşamsa, Allah haqqı özüm çox çətinliklə görürəm. Əslində xəmir elə qəşəng xəmirdir ki, belə qırılıb eləyəsi deyil də. Özüm görmürəm. Siz yaxşı görəsiniz deyə kameraya çox yaxın tuturam. Ona görə də çox vaxt xəmirimi qırıram. Əslində qırılan xəmir deyil. Çölə geyindi. Hə, tez başqası var, başqa krasovka var, onun geyinər, eybi yox. Altına bir şey koyarım da, koy. Salam, aleyküm salam, hoş gelmişsiniz. Makkaş 17 dişlidir. Makkaşı tört ləvazimatımla. Şəkər buranda, bəli, bu makkaşla eləyirəm. Əslində 13 dişli də var. Mən bu rahatdır, bu 17 dişli. Buna öyrəşmişəm deyə bundan vururam. Eyni yerdən almışam.
Oradasınız. Çox sağ olun. Vallahi yalan deyərəm, Həzəslanovdan almışıq, amma ünvanı bilmirəm. Mən almadığım üçün bilmirəm. Elhamdülillah, sağ olun. Deyəcəm qızlar, indiçliyi də deyəcəm, xəmiri də deyəcəm. 3 dənə boğça qalıb, onu da bitirim. Valla mən özüm də yoruldum qızlar. Hə. Deyəcəm qızlar, resepti deyəcəm. Valla canlı açmışamsa resepti deməmiş. Mən heç vaxt resepti vermədən canlı bağlamıram. Üstünüzə sağlıq. Bayaq başım narahat idi, ona görə çıxdım. Əslində açmayacaqdım. Dedim də canlı açacağım. Resepti deyəcəm. Bunu bəziyim, qutarım. Sonra da resepti deyim, bağlayayım. Bayaq söz verdim ki, deyəcəm, ona görə canlaşdım. Əslində heç açmaq fikrim yox idi. Maşallah 200 nəfərsiniz. Hər əniz 5 dəfə, 6 dəfə ekranı vursanız qızlar, indi neçə olmuşdu? Ay sağ olun, əlləriniz var olsun. Görsünüz nə qəşəng. Bəyəndiniz. Çox sağ olun hədiyyə üçün. Allah razı olsun. Ehtiyac yoxdur. Elə canlını bəyənsəz bəs eləyər. Hədiyyəyə ehtiyac yoxdur. Hə, yox, o qədər də özünüzü yormayın. Hər bir-iki dəfə ekrana vursa qızlar, az adam yoxdur ki, 5-6 nəfər yoxdur ki, deyək ki, adam azdır. Maşallah 200 nəfər var. 200 nəfər hərə əlini 2 dəfə, 3 dəfə ekrana vursa, heç kimə gücü düşməz, heç kimə barmağı ağrımaz. Makkaş 17 dişlidir. Bugün qızlar, suallardan ən çox verilən sual odur ki, makkaşı hardan almışsınız? Makkaşı nəyə görə soruşursunuz hardan aldığıma? Maraqlı nədir? Nəyə görə bu maraqlanırsınız makkaşın? Nəyə görə? 17 dişlidir. Bunun 13 dişlisi də var, məndə 17 dişlisi də var. Bugün ən çox soruşulan, həmişə ən çox resept soruşurlar. Bugün ən çox soruşublar ki, 17 dişlidir, makkaş 17 dişlidir qızlar. Yox, bilirəm, bu şəkərburanı bəzəmək üçündür də. Nə naxışı qəşəng göstərir, yoxsa oradan baxırsınız ki, hə, naxış qəşəngdir, deyirsiniz ki, baxaq görək bu makkaş hara makkaşıdır, kimdən almışam ona görə. Yəni siz də alsanız belə olarmı? Ona görə soruşursunuz, yoxsa nəyə görədir? Çünki bugün ən çox verilən sual odur ki, makkaşı hardan almışsınız?
Bunun içi şeker tozudur, fındıqdır, limon suyudur, yumurtağıdır, nə bilim. Hə, yox, siz niyə deyirəm? Deyirəm görüm naxış qəşəng görsənir, ona görə soruşursunuz, yoxsa nə bilim sayına görə soruşursunuz, nəyə görə? Bugün inanırsınız bəlkə bir 200 nəfər soruşub. Maqqaşı hardan almışsınız, hansı səhifədən almışsınız? Salam bacı, resepti deyin. Zəhmət olmasa. Deyəcəm qızlar indi. Naxşı gözəldir, gözəl gününüz olsun. Hə, almaq istəyirsinizsə, valla qızlar, belə məşhur bir yer deyil. Ki deyim, yəni tanınmış bir yer deyil. Biz alacağımız bir şey var idi torta görə. Yoldaşım getmişdi Həzaslanova. Orada da dedi, burada maqqaş var. Dedim, al gətir, baxaq görək nətərdir. Aldı gətirdi, xoşum gəldi. Ondan sonra bir-iki nəfər də var ki, yaxın belə şirniyyatçı rəfiqələrim, onlar da istədilər ki, bəyəndik, biz də istəyirik. Bir də təkrar aldım. 13 dişli almışdım, bunu da 17 dişli təkrar aldım. Yəni bəyəndim. Düzdür, incə götürür, incədir. Amma ki, biraz da adamın özü sıx-sıx vurmaq lazımdır da. Yo, Metro Həzaslanov. Metro Həzaslanov. İnan Allaha bilmirəm harda olduğunu. Bilirəm ki, elə Həzaslanov metrosunun çıxışında tort ləvazimatından alıb, amma bilmirəm hansı tərəf olduğunu. Belə dedi, qarma qarışıq yerdir. 11 manat almışdıq. Siz nə bilirsiniz, mən bir dəfə cavab verməmişəm. 100 dəfə cavab vermişəm. Deyirəm, bu boş-boş danışmaqlarınız olmasın da. Salam Mesi, xoş gəldin. Hər vaxtın xeyir. Nə tərsən, nə var, nə yox? Ay bala, haralarda siz nə edirsiniz? Əllərinizə sağlıq, çox sağ olun. Qarabağ mətbəxdə gəldi. Bunlar sözləşib gəliblər. Sözləşmişsiniz, hə? Yox, yazım düşmədi. Yazım düşmədi, yox, yalandan yəqin ki, danışırmışsınız. İşim var. Ha, işim var, lap yaxşı.
Vay, niyə kefin yoxdur? Sən nə olub? Hə, bilirəm ki, kefin yoxdur. Sənin kefin olsa yığardım mən. Bugün yığmamısan. Qarabağ mətbəxinin işi var idi. Sənin kefin yoxdur. İçinə bunun İnanırsınız bunun içində nə qədər şeylər var. Limon suyu, limon qabağı, yumurtağı, fındıq. Ondan sonra pesok. Yəni yoxdur da. Mətiş, indi gəlmisən də, buradayam deyəndə indi gəlmisən. Burada olmağı neyinirəm? Heç olmasa bir salam sağ ol yazmadın. Desən ki, yazdım, düşmədi. TikTok səni əngəlləyib. Hə, vallahi düşməyib. TikTok bilib ki, gecikmisən sən, ona görə sənin yazını qəbul eləmir. Yo, düşməyib, Mətiş, yazın zadın düşməyib. Bir-iki nəfər var idi ki, onlar gəldilər, yazmadılar, bura düşdü ki, gəldilər, getdilər, onları gördüm. Amma səni görmədim. Kim? O neysən kim? Mən gördüm də kim gəldiyin. Axşamınız xeyir, kimdən nə qədərdən götürürsünüz, hər vaxtınız xeyir. Buyurun, çəkin. Dayanın, görün, bir dənə zəhmət olmasa gözləyin. Çəkə bildiniz? Var olasınız. Çox sağ olun. Allah sizin də köməyiniz olsun. İçində qozdur, 800 qram, bir kilo fındıq, 600 qram şəkər, bir limonun suyu, bir limonun qabığı, 2 dənə də yumurtanın ağı. Qarışdırırsınız 35 qramdan, belə xırda toplar eləyirsiniz. Xəmir də şəkər vuran xəmiridir. 42 qramdan da kündələri götürmüşəm, xəmirləri. İndi deyəcəm, bircə dənə kündəm qalıb, onu da eləyim. Şəkər vuran reseptini deyirəm, canlını bağlayam.
Yox, bu şəkərbura deyil. Bu uje 2 ildir, nə qədərdir? Çıxıbdı, 1 ildir, bilmirəm ki heç. Gəlin boğçası deyirlər. Şəkərburanın xəmiridir, amma içlik fərqli içlikdir. Adı gəlin boğçasıdır. Çox sağ olun, siz də sağ olun. İşim çox deyil qızlar, mən bitirdim işimi. Bir də axırıncıda bunu bitirim, resepti deyil. Sonra da canımı bağlayan. Kilo ilə deyil, bunlar ədədləndir. Şəkərbura kimidir də. Hə, şəkərbura unu, şəkərbura resepti eynidir. Bəli, bişəndən sonra qoyuram. Yox, şəkərbura içliyi kimi deyil. İçlik olaraq fərqlidir. Şəkərburanın içliyinə biz yumurta ağı vururuq. Yox. Limon suyu vurmuruq, limon qabığı vurmuruq. Hə, orada hil vururuq, burada da limonun suyu ilə qabığını vururuq. Ekstra makva. Məç getdin, buradasan. Qoyun görək, Qarabağ mətbəxi buradadır. Bir dənə deyim, o resepti açsın, sabitləyim. Görün, boş vaxtı var. Yoxdursa mən deyərəm, biriz yazarsız, yəqin çıxıbdır. Valla Tərana xanım, bilmirəm ki, mən ümumiyyətlə heç bu içliyi sevmirəm. Şəffaf jeli ilə, ağ jeli ilə. Əslində heç limon vurmasan da, mən elə gəlir ki, Tərana xanım bu yumurtanın ağı ilə, bir dənə adını unutdum, mutaki kimi olur da içlik. Sadə tək elə yumurtanın ağı bəs eləyər. Məncə, vanil atasan. Vanil deyirəm, unutdum. Ay Allah. Hil atasan, hil yumurtanın ağın. Məncə limonun suyundan, qabığından o daha yaxşıdır. Mutaki içliyi kimi olar. Hə, ay sağ ol. Hil, bir də yumurtanın ağı. Fındıq, pesok. Hə, bunları qarışdırıb qoysam, məncə limonun suyundan o daha yaxşıdır. Limon qabığı ilə suyundan isə hil ilə yumurtanın ağın. Bunu biraz belə deyək də, şəkər adamlar falan içə bilərlər. Çünki bunun pesoku çox azdır. 1 kiloya 600 pesok tökülür. Şirini çox olmur.
Hə, mən də yaraşdırmıram, qəşəng olmur. Kəsmik olsa, məncə o bilirsiniz necə belə çox yastılanar da, çox çökək olar. Belə qalmaz. Nuray kek gəldi. Salam Nazlı, xoş gördük. Nə var, nə yox, nətərsən? Sən əlişin möhtəşəmdir. Çox sağ ol, var ol. Neyinirsən, nətərsən? Uşaqlar nətərdir? Bir kilo undan 1 kilo unun xəmirindən 42 qramdan hardasa 42 dənə. Çox sağ ol, Allah köməyin olsun. Nazım, şükür, bizdə də salamatçılıqdır. Rayondasan? Hə, lap yaxşı. İşin avanda olsun. Rayonda Ağdama getmisən? Bir kilo produktdan, bəs mən nə deyirəm? 1 kilo undan, içliyi demirəm, 1 kilo undan 42 dənə şəkər bura çıxır. Hə, lap yaxşı. Allah köməyin olsun, işiniz zavanda olsun. Hə, onda qalırsan, gedib qalırsan orada. Yox, makva, ekstra makva 2 cür deyil. Makva 2 cürdür. Ekstra ağ olanlar da, ağ paçkalarda var. Olardı, amma sarı paçkada olanlar yox. Ha, bizim Mətişə, heç Mətiş deməyib, mən xəbərim yoxdur. Hə, inşallah, inşallah. Allah köməyin olsun. Allah işin avand eləsin. Buradaydı, Mətişlə Nesi də buradaydı. Harasa getdilər, yoxa çıxdı ikisi də. Qızlar, kim var? Resepti desəm yaza bilərsiniz. Hə, bugün mənsiz gedib. Ay Mətiş, başım qarışıqdır, nədir? Sən Allah. Resepti yaza bilərsən, aha. Ay, çox sağ ol, Allah köməyin olsun. Qızlar, götürün resepti, bir dənə zəhmət olmasa. Deyə yazdı, bax. Maşallah, görsən nə? Mən də soruşuram bayaqdan ki, Mətiş. Deyə qızlar, götürün. Bayaqdan istəyirdilər ki. Deyirik, komple çəkin hamısın. Ondan sonra
Esə hazırlaşın, yayda gedirik Qarabağa. Hə, inşallah, Allah köməyin olsun. Süd yoxdur xanım. Su var. Esə Qarabağa gedirik, Ağdama. Əş yox, sən Allah, hara ölək bu cavan yaşımızda. Hələ ölmək nədir, qoy görək. Bir yaşayaq, bu uşaqlar böyüsünlər ondan sonra. Hə, inşallah Təranə xanım, Allah qoysa, Allah nəsib eləsin, gedək. Siz çıxmışdınız, resepti yazmışdı, Qarabağ mətbəxi, özdə sabitləmişdi, götürmədisə. Bir dənə baxım görüm. Nədir, südü çaşıb süd yazmısan. Qalanların hamısı düzdür, süd yazmısan. Süd vurmayın, apardığı qədər su. Süd yox, su. Hə, o da Mətişin günahıdır da. Sizin qonaq gəlib ola bilmədik. Təranə xanım burada. Mətişin günahıdır. Bugün sabah yaz çıxa bilmədik. Xanım, eynən mənim reseptimdir. Bu mənim reseptimi Qarabağ mətbəxi əzbərə bilir. Su əvəzinə çaşıb süd yazıb. Eyni vallah mənim reseptimdir. Mənim deyəndə mənim reseptim yoxdur. Yəni bu reseptlə hazırlayıram da. Bunu iş yaparsan, işe. Ya, niye? Salam, xoş gəlmisiniz. Ay bacı, niyə qoymursunuz yataq? Da biz oyaq isə deyirik ki, hamı oyaq qalsın da, heç kim yatmasın.
Xanım, onun paçkasını burada göstərə bilmirəm, qurban sizə. O reklam kimi gedir. Ekstra makvadır. Adi 2 makva var. Biri paçkası sarıdır, biri ağdır. Ağın üstünə ekstra makva yazılıb, ondan alırsınız. Çox sağ olun, var olun. Hədiyyə üçün Allah razı olsun. Sizin burada olmağınız hədiyyədir, ehtiyac yoxdur. Narahat olmayın. Mətiş paxlavaya bax. Buranın işıq qaranlıqdır. Olduğu kimi görsənməyəcək amma. Neyniyək day? Maşallah günün olsun. O bugünkü sifarişçinin idi. Vermişəm gedib. İnşallah ki sabahki hələ listədir, onu çıxartmamışam. Təzə bişirdi sabah inşallah. Süper, çok sağ ol Esir, süper. Maşallah, çok sağ olun, var olun, Allah razı olsun. Əllərinizə sağlıq, xoş gəlmişsiniz, hər vaxtınız xeyir. Yo, bişəndən sonra onlar ora taxmaq olmaz axı. Bişəndən sonra bunu necə taxmaq olar bəlkə xəmirin üzərinə? Paxlavanın kənarlarını valla qabda yığmışam burada, qabın içində dayanır. Bugün uşaqlara deyirlər ki, yox, istəmirik çay içməyə. Qarabağ mətbəxinə arada bir verirəm. Deyir ki, mən öz bişirdiyim paxlavanı xoşlamıram, içə bilmirəm. Problem deyil, konum atım, onsuz da Qarabağ mətbəxi ilə bugün görüşməmişik. O tək gedib alış-veriş eləməyə. Bugün Qarabağ mətbəxinə yox, sizə göndərim. Konum atın, göndərim, baxın dadına. Onunla bir yerdə gedirdik, bugün tək gedib. Arada gedəndə onu aparırdım, paxlava falan olanda. Valla sifarişə ehtiyac yoxdur, inanın Allaha. Sizlə mənim bacım, nə fərqi var? Konum atın, göndərim için. Bakıda uzaq yer yoxdur ki, hara olur olsun. Bakıda uzaq yer yoxdur, çox aparacaq, qiymət 5-6 manat olacaq. Çünki bugün verdiyim sifarişin paxlavaları var da qalıb. Sabahki sifarişində qıraqları dayanır. Yəni elə istəyən müştərilərim falan olur. Burada görsən, salonda zətdə qızlar istəyir. Amma ki, yəni bunu hazır var. Esi də əlin ağzına qoy ki, mən də istəyirəm. Kim istəyirsə qızlar, vallahi halal xoşunuz olsun. Konum atın, göndərim. Uzağı 5-6 manat tutacaq. Verərsiniz, götürərsiniz. Yox, sərf eləməz, ürəyim qaldı Taysaya göndərmək. Gözəl gününüz olsun. Qızlar, bir şey ki, yeyiləcək bir şeydir, ona
Yəni qıymamazlıq eləməyə dəyməz. O deyir, kiminin duası, kiminin parası. Kiminsə duası paradan üstündür, puldan. Düz deyib, qazanc üçün, pul üçün eləyir. İndi sifariş verəcəyim bu xonçaya gedən deyil də, qıraqdır bunu çay içməyə. Yəni kimə isə pis gəlməzsə, vallahi halal xoşunuz olsun, verərəm, götürün için. Valla burada məsəl üçün el adamlar var ki, qızlar da, el adamlar deyəndə tanımadığım adam deyil də, tanıdığım, yaxın olduğum belə qızlar var ki, valideynlər var ki, el adam var ki, ona pis gələr ki, məsəl üçün də mən, necə deyim, imkanım yoxdur ki, mən onu alım için. Elə deyənlər də var da, amma elə adamlar var ki, elə şey fikirləşmir, mən verirəm ki, halal xoşunuz olsun da, çay için. Bizdə uşaqlar heç xoşlamırlar. Bir dənə böyük qız arada bir içər. Ümumiyyətcə qoz fındıq içində olan şeyləri uşaqların xoşlamır heç biri. Gəl Mətiş, vallah gəl. Əslində qalsaydın, sabah getsəydin Vasmoya, mən də gələcəkdim, gətirərdim. Bitirdim, vallahi bacı bitdi, qalmayıbdı. Şəkər vuranda bitirdim, bunu da bitirdim. Çünki səhər tezdən də inşallah Allahın izni badam vuran ne deyib, sabah saat 3-4 arası verməliyəm. Çox sağ ol, Veysi, çox sağ ol, var ol. Allah razı olsun. Hə, inşallah Mətiş, Allah rozini bod eləsin. Qollarına güc qüvvət versin. Əslində, Mətiş, əslində bazara getməyəcəm. Mətişin tortuna görə mən də tort eləyəcəkdim. Axı, ayın 7-sinə tort yığacam. Sabah mən də onu yığım. Prosto üstün, o Dior tortu demirəm, istəyir. Üstünə lazer kəsim Dior yazdırmaq lazımdır. Onu çıxartdırmalıyıq, mastika çıxartmalıyıq. Yaxşı qızlar, Allah əmanət olun, gecəniz xeyrə qalsın. Allah hamınızı qorusun, sağ olun, var olun, gecəniz xeyrə qalsın. Mən də durum, sobanın qoşum qızsın, yavaş-yavaş pişirin bunları, gecə oldu.